seçkilərdən öncə bəzi siyasətçilər Avropadan səslənirdilər ki, bəs Gürcüstan Avropa inteqrasiyası, Avropa dəyərləri xəttini tutmasa, Gürcüstana ayrılan qrantların kəsilməsi və Gürcüstana qarşı sanksiyaların tətbiq edilməsi ola bilər. Və yaxud da ki, seçkidən sonra, bax elə dünən axşam Almanya Xarici İşlər Nazirliyinin rəsmi web saytında Avropa İttifaqının bəzi lideri, Avropa məsələləri üzrə nazirlərinin bəyanatı yayıldı və onlar açıq-aşkar seçkiləri şübhə altında qoyurlar və xüsusilə də güya beynəlxalq müşahidəçilərə istinad eləyərək seçkilərdə çoxlu seçki pozuntusunun olduğunu qeyd eləyirlər. Həmin o beynəlxalq müşahidəçilər isə dırnaq arasında biz bilirik kimlərdir, özümüz şahid olduq. Bir neçə gün öncə Azərbaycana qarşı qərəzli, məkirli Avropa Parlamentində sənədə səs verən Frank Schwabi, Natali Luazo və komandası Azərbaycanofoblar növbəti cəhdlərini Gürcüstanda axtarırdılar ki, deməli, Cənubi Qafqazda, Gürcüstanda bir xaos yaratsınlar və öz məkirli planlarını Gürcüstana doğru etsinlər. Təbii ki, onların bu bəyanatları, onların bu addımları Gürcüstan xalqının iradəsinə qarşı bir addımdır, seçkilərə müdaxilədir. Gürcü xalqı artıq dediyimiz kimi öz seçimini etmişdir.